Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Ekopark yaşayış kompleksində yerləşir. Mənzilimiz təmirdən sonra mənzilimizdə yaşayış olmayıb. Əşyalar, bütün əşyalar nə varsa yeni əşyalardan ibarətdir. İstifadə olunmayıb. Mənzilimiz 3 otağa düzəlmə bir mənzildir. Qonaq otağı və mətbəx yerləşir. Burada eyvanıdır, kombi aparatı. Ekoparkda yerləşir. Bildiyimiz kimi kupçalıdır. Kupça birbaşa alıcının adına yazılacaq. Bütün əşyalar yenidir. Gördüyümüz kimi salafan da belə açılmayıb. Mənzilimizin giriş hissəsi, giriş qapısı seyf qapıdan ibarətdir. Yeni tikilmiş 6 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Lift birbaşa 6-cı mərtəbəyə qalxır. Burada isə yataq otağı yerləşir, böyüklərin yataq otağı. Burada da bütün əşyalar yığılıb. Üç otağa düzəlmə bir mənzildir. İlkin qiymət 117 min manatdan ibarətdir. Burada yerləşir yunma otağı və aksesuarlar quraşdırılıb. Dərhal köçüb yaşaya bilərsiniz. Qaz, su, işıq daimidir, sənəd çıxarışlı dediyim qaydada. Burada isə uşaq yataq otağı yerləşir. Liftdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər, sağ olun.